Hamıya salam. Növbəti faydalı videoma xoş gəlmisiniz. Bugünkü videomda məhkumluq haqqında arayışın onlayn formada necə alınmasını Allahın köməyi ilə göstərəcəm. Bunun üçün ekranda baxdığınız MyGov mobil tətbiqinə daxil oluruq. Aşağıda sol tərəfdə xidmətlər bölməsi yazılıb, baxırsınız xidmətlər. Xidmətlər bölməsinə keçid edirik. Yuxarıda sol tərəfdə şəxsi yazılan bölməyə keçid edirik. Aşağı düşürük. Baxırsınız. Aşağıda, lap aşağıda məhkumluq haqqında arayış. Həmin yerə toxunuruq. Burada xidmətin detallarını bildirir. Xidmət ödənişsizdir. Aşağıda müraciət et düyməsinə toxunuruq. Deməli, bu səhifədə məlumatlarım bölməsidir. Burada sizin haqqınızda məlumatlar göstərilib. Deməli, aşağıda göndər yazılan yerə toxunuruq. Təhlil edilir, xahiş edirik məlumatınızın təhlili üçün biraz gözləyin. Gözləyirik. Budur. Bu qədər sadə. Müraciətiniz göndərildi. Nəticə ilə bağlı bildiriş qəbul etdikdən sonra hazır olan sənədi tarixçə bölməsindən yükləyə biləcəksiniz. Geri çıxırıq. Həmin yeri göstərim sizə. Baxırsınız. Müraciətin tarixçəsi. Bax, bu bölmədə deməli, hazır olanda sənədi bu bölməyə yerləşdirəcəklər. Deməli, məhkumluq haqqında arayışın MyGov mobil tətbiqi vasitəsilə alınması videom bu qədər. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Əgər faydalı oldusa, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Baxdığınız üçün sağ olun.